Balakən rayonunda 2001-ci il təvəllüdlü Seymur yetkinli yaşına çatmayan sevdiği kız Səlimə ilə cinsi əlaqədə olub. Teleqraf.com-un əldə etdiyi məlumata görə Seymur 2022-ci ilin iyul ayının əvvəllərində tanış olduğu Səlimə ilə həmin ilin iyulun 12-sində gecə saat 1 radələrində yaşadığı kəndin ərazisində yerləşən evin yataq otağında onun razılığı əsasında cinsi əlaqəyə girib. O, istintak orqanı tərəfindən Seymurun barəsində Cinayət Məcəlləsinin 152.1-ci 14 yaşına çatmış, lakin 16 yaşına çatmayan şəxslə cinsi əlaqədə olma və ya seksual xarakterli digər hərəkətlər etmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirlənən şəxs qismində ifadə verən Seymur, İttiham üzrə özünü təqsirli bilib. O bildirib ki, Balakən rayonunun kəndində anası Fəridə ilə birlikdə yaşayır. 2022-ci ilin iyul ayının əvvəllərində anamın tanışı olan Bahar qızı Səlimə ilə bizə qonaq gəldilər. Səlimə ilə münasibətim həmin vaxt yarandı. Söhbət əsasında ondan xoşlandım. Səlimə ilə sevgi hisslərimiz yarandı, deyə təqsirlənən şəxs ifadəsində qeyd edib. Təqsirlənən şəxs bildirib ki, bir neçə gün sonra Səlimə anası Fəridədən onun telefon nömrəsini istəyib. Anamın telefonunda mesajı gördüyüm üçün cavabı da özüm yazaraq telefon nömrəmi Səlimə'yə göndərdim. Bundan sonra onunla bir dəfə telefon əlaqəsi saxladım, deyə Seymur ifadəsində bildirib. Seymurun sözlərinə görə iyulun 11-də Səlimə anası Baharla yenidən onların evinə qonaq gəlib. Təxminən günorta saatlarında isə geriyə yaşadığı evə qayıdıblar. Həmin gün axşam saatlarında Səlimə ilə telefonda danışanda ona evlənmək məqsədi ilə qaçırmaq istədiyini bildirib. Səlimə ilk öncə ciddi olmadığını düşündü. Mən isə Səlimə'yə ciddi olduğumu, buna görə də evlənmək məqsədi ilə yaşadığım evə aparmaq istədiyimi bildirdim. Həmin zaman Səlimə anasının əsəbləşəcəyini, bunun üçün də mənimlə gəlməyə qorxduğunu bildirdi. Mən də Səlimə'yə anası yatandan sonra xəbər etməyi tapşırdım, gəlib onu yaşadığım evə aparacağımı bildirdim. Səlimə mənimlə razılaşdı və o da mənimlə evlənmək istədiyini bildirdi. Səlimə'yə yaşı az olduğunu üçün qeyri-rəsmi ailə olacağımızı, sonradan isə rəsmi nikah bağlayacağımızı söylədim, deyə təqsirlənən şəxs ifadəsində deyib. Təqsirlənən şəxs qeyd edib ki, saat təxminən 23 radələrində Səlimənin yaşadığı evə gedib. Evə çatdım və onu çağırdım. Səlimə də həyətdə gəldi. Əlimdən tutaraq mənimlə birlikdə piyada yaşadığım evə getdik. Evdə olduğumuz zaman anam Səlimə'yə həmin gecə evimizə qonaq qalmağı təklif elədi. Səhəri gün isə anasına xəbər edəcəyini, anasının onu gəlib aparacağını dedi. Çünki anam Səlimənin yaşadığımız evə qonaq gəldiyini düşündü. Mən isə buna razı olmadım. Çünki Səliməni evlənmək məqsədi ilə qaçıraraq yaşadığımız evə gətirdiyimi bildirdim. Daha sonra anam Səlimənin dən ailə qurmaq istəyib istəmədiyini, həmçinin onu zorla qaçırıb qaçırmadığımı soruşdu. Səlimə də öz istəyi ilə mənimlə gəldiyini, ailə qurmaq istədiyini bildirdi. Biz birlikdə bir müddət oturaraq söhbət etdik, deyə təqsirlənən şəxs ifadəsində deyib. Seymur deyib ki, İyulun 12-sində gecə saat təxminən 1 radələrində Səlimənin öz razılığı ilə cinsi əlaqədə olublar. Onun qızlıq bəkarəti pozulub. Qan olan paltarı səhəri gün həyətdə zibil atılan yerdə yandırdım. Daha sonra Səlimənin anası da bundan xəbəri oldu. Mən də bizimlə, o da bizim ailə qurmağımıza razılığı olduğunu bildirdi. Bundan sonra isə Səlimə ilə cinsi əlaqədə olmamışam, çünki Səlimənin yaşı az olduğu üçün bir müddət keçməsini gözlədim, deyə təqsirlənən şəxs ifadəsində deyib. Təqsirlənən şəxsin bildirib ki, hazırda 21 yaşı var. Səlimə ilə cinsi əlaqədə olan zaman onun 15 yaşı olduğunu bilmişəm. Çünki özü mənə bunu bildirmişdi. Onunla
qeyri təbii yolla cinsi əlaqədə olmamışam, ona hər hansı zor tətbiq etməmişam, Səlimə ilə öz razılığı ilə mənimlə cinsi əlaqədə olub. Bir daha qeyd edirəm ki, Səlimə artıq mənim aləmdir, sadəcə olaraq yaşı az olduğu üçün nikah yaşına çatdıqdan sonra biz rəsmi olaraq evlənəcəyik. Törətdiyim əməldən peşmanam. Deyə təqsirənşəs ifadəsində göstərib. Seymur deyib ki, vətən müharibəsini iştirak edib, 3 medalla təltif olunub. Mən müharibədə psixoloji travma almışam, əsəblərim pozulub. Bir neçə aydır ki, Şəki rayon psixiatriya xəstəxanasını müalicə olunuram. Müalicəm başa çatmayıb, mənə yüngül cəza təyin edilməsini xahiş edirəm, deyə təqsirənşəs ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Balakən rayon məhkəməsində baxılıb, məhkəmə təqsirən şəxsin barəsində cinayət məcəlləsinin 70-ci şərti məhkum etmə maddəsini tətbiq edib, ona 1 il sınaq müddəti olmaqla 1 il 6 ay şərti cəza verib.